Rusiya cəmiyyətini xaricdən, o cümlədən mürəkkəb texnologiyaların köməyi ilə sabitliyi pozmağa və parçalamağa cəhd edirlər. İTV-nin Moskva müxbiri xəbər verir ki, bunu Rusiya prezidenti Vladimir Putin Dağıstan'da oktyabrın 29-da baş verən iqtishaşlarla bağlı keçirdiyi müşavirədə bildirib. Onun sözlərinə görə, Yaxın Şərqdəki vəziyyətdən geosiyasi kukla oynadanlar eqoist məqsədləri üçün istifadə edirlər. Rusiya lideri qeyd edib ki, Qəzzada 100 minlərlə günahsız vətəndaşın bombalanmasına heç nə haqq qazandıra bilməz. Yaxın Şərqdəki fəciətin arxasında kimin dayandığını real qiymətləndirmək lazımdır. Bunlar Amerika Birləşmiş Ştatları və onun satelitləridir. Birləşmiş Ştatlar zəifləyir və mövqeyini itirir. Amerikan sayağı dünya keçmişdə qalır. Birləşmiş Ştatlar qlobal diktatorluğunu genişləndirmək istəyir və Rusiya Federasiyasında və digər rəqiblərində xaos vasitəsilə sabitliyi pozmağı gözləyir. Ukrayna, Yaxın Şərq və dünyanın digər regionlarında baş verən münaqişələrin arxasında Amerika Birləşmiş Ştatlarının hakimiyyət aları və onların satelitləri dayanır. Amerika Birləşmiş Ştatlarının müqəddəs torpaqda davamlı sülh lazım deyil. Qərb qəzzaz olağında atəşi dayandırmaq çərtlərini rədd edir. Hətta BMT-nin mövqeyinə belə qarşı çıxır deyə Rusiya lideri vurğulayıb.